Dövlət sərhəddini pozmuş iki azərbaycanlı hərbi əsir Azərbaycan tərəfinə geri qaytarılıb. Bu sözlər Ermənistan Müdafiə Nazirliyinin saytında yer alıb. 18 dekabrda dövlət sərhəddini pozmuş iki azərbaycanlı hərbçi əsir götürülmüşdü. Bugün hər iki hərbçi Rus sülh məramlılarının vasitəçiliyi ilə Azərbaycan tərəfinə geri qaytarılıb. Xəbərdə qeyd olunub. Qeyd edək ki, bir neçə gün əvvəl sosial şəbəkələrdə yayılan şəkil əsasında erməni mənbələr iki Azərbaycan hərbçisini əsir götürdüklərini açıqlamışdı. Təəssüf ki, bir neçə gün ərzində Azərbaycan Respublikası Müdafiə Nazirliyi iddialarla bağlı heç bir münasibət bildirməyib.